Əziz izləyicilər, Sabunçu rayonu Savalan qəsəbəsində 5 otaqlı ev satılır. İndi isə ev 145 kvadratlı sənətidəki kupçadır. Mən xahiş edirəm, operator qardaş, yaxından buyurun. Bura evin giriş hissəsidir. Zahir müəllim, bir də evi tam şəkildə təqdim edin, zəhmət olmasa. Deməli, evin giriş hissəsidir. Sol tərəfdə mətbəxidir. Ayalar var. Sağ olun. Evin mətbəxidir. Sağ tərəfdə qonaq otağıdır. Yine sol tarafta yatak otağıdır. Diğer üç otağı gösterebilmirik eşyalar olduğu için. Sana da gösterir. Yerin sənəti kupçadır, qiyməti 105 bin manatdır. Burada buna bir balkonu var belə. Balkon kimi cadıqda bağırıq var. İzləmədə qalın.